Qafqaz Müsəlmanları İdarəsi 1-ci Avropa oyunları ilə bağlı fətva verib. Fətvada deyilir ki, bu il olucuq 1-ci Avropa oyunlarının gərgin yarışlar dönəminə təsadüf edir. Ramazanda idmançı rəqib qarşısında daha qüvvətli və şücaətli olmaq üçün oruc tutmaya bilər. Bununla belə, səhih mənbələrdə bildirilir ki, belə səbəblərdən oruc tutmayan şəxslər onun qəzasını orucluqdan sonra yerinə yetirməlidir. Bugün Avropa oyunları bu qürur məsələsidir, bu vicdan məsələsidir, bu Azərbaycanın bütün dünyada tanınması deməkdir və həm də Azərbaycanın İslamın yüksəlişi deməkdir. Bizim bayramımızda İslam bənzi vardır və bunun hər zaman qaldırdığı İslamın qalxması, ucalması deməkdir. Və buna görə də biz belə qərar gəldik ki, oruc tutmamaq da olar. Onun əvəzində, ondan sonra, orucluqdan sonraki dövrdə bir onun qazasını həmin adam tutmalıdır.